İzləyicilərimizin çoxu tərəfindən belə bir sual verilir ki, Azərbaycan İlahiyyat İnstitutunda təhsil hansı məzhəbə əsaslanaraq tədris olunur? Bu suala qısa olaraq belə bir cavab verə bilərik ki, digər ölkələrdəki din təhsil modelinə baxdıqda görürük ki, orada bir məzhəb əsas alınır və bütün dərslərdə həmin məzhəbə, əqidəyə əsaslanarak tədris olunur. Digər məzhəblər haqqında da ya ümumiyyətlə danışılmır, ya da ki, batil bir məzhəb olaraq təqdim olunur. Lakin biz Azərbaycan İlahiyyat İnstitutuna baxdıqda burada fərqli və özünə məxsus bir təhsil modelinin olduğunu görürük. Belə ki, bu da Azərbaycan İlahiyyat İnstitutunda məzhəblərüstü bir təhsil modelinin tətbiq olunmasıdır. Tədris olunan dərslərdə İslamın müxtəlif məzhəbləri obyektiv və elmi əsaslara söykənərək öyrədilir və burada qətiyyən bir məzhəb digərindən üstün tutulmur. Həmçinin bir məzhəbin haqq, digərinin isə batil olduğu müzakirəsi aparılmır. Bu da ki, tələbələrə obyektiv yanaşmağı, fərqli fikirləri almağı və bir-birinə hörmətlə yanaşmağı öyrədir. Bu məsələ Azərbaycan İlahiyyat İnstitutunda özünü təkcə nəzəri olaraq deyil, həmçinin praktiki olaraq da göstərir. Belə ki, namaz otağında namazlar təşkil olunur. Burada qətiyyən məzhəb ayrı-seçkiliyi edilmədən birlikdə camaat namazı qılınır. Həmçinin dərslərdə, dərslərdən kənar vaxtlarda da öz aramızda etdiyimiz müzakirələr qətiyyən aramızda ayrılığa gətirib çıxarmır. Bu barədə çox danışmaq olar, lakin ümumi olaraq deyə bilərik ki, Azərbaycan İlahiyyat İnstitutunda həm nəzəri, həm də praktiki olaraq digər ölkələrdəki dini təhsil ocaqları üçün əsl nümunədir.